vaxtınız xeyir olsun. Deməli, Yasamalar arasında Jasmin Yaşayış kompleksində yerləşən mənzilimizdir. Mənzildə deməli bütün divarlarımız asta öz işindən çıxdı, hazır tamamlandı. Tavanda spotlarımızın yeri açılıb hazır vəziyyətdədir. Karobkalarımız da yığıldı. Deməli okşu işin karobkası buradadır. Əlavə işıqlandırılması karobkasıdır. İnternet TV kabel xəttləri buradadır, hazır vəziyyətdədir. Deməli koridor hissəmiz, hamam hissəmiz, hal hissəsi stipol çəkildi. İnşallah qalıb kafel metlağı hazır. Stipol kollektora gedən xəttimiz də stipol hazır vəziyyətdədir. Gördüyünüz kimi balkonumuzun da beton istiyaşası verildi. Paduqalarımız da hazır. Divarlarımızın dediğim kimi astar işleri hazır. Otaqlarda da sport yerleri açılıb. Lüstürlerimiz mərkəzə, sentri hamısı çəkilib. Bütün əlavə işıqlandırılma karobkalarımız da quraşdırılıb yerinə. Hazır vəziyyətdədir. Mənzil də təmizlənib. İnşallah polo hazırlıq işlerimiz görüləcək. Əlavə işıqlandırılmaya göre yataq otağına, qonaq otağına pəncərə yeri açmışıq bu vəziyyətdədir. Ustalar da çay içir. Xeyirli uğurlu olsun inşallah. Əlavə zal studiyamız da bu hissəmiz. Çəkirəm, paylaşıram bir-bir.